Milli Məclisin bugün keçirilən plenar iclasında dini etiqad haqqında qanuna dəyişikliklərin ikinci oxunuşda müzakirəsi zamanı deputat Məlahət İbrahimqızı və parlament sədrinin müavini, İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Vəzail İbrahimli arasında mübahisə yaranıb. Deputat Məlahət İbrahimqızı çıxışında bütövlükdə mollaları qara geyimdə görmək istəmədiyini deyib. Qeyd edək ki, parlamentin fevralın 1-də keçirilən iclasında dini etiqad azadlığı haqqında qanuna dəyişikliklərin birinci oxunuşda müzakirəsi zamanı deputat Məlahət İbrahimqızı qadın mollaların savadsızlığı və cəhalətlə bağlı məsələlərin qanunla tənzimlənməsini təklif etmişdi. Milli Məclisin bugünkü iclasında isə qanuna dəyişiklikləri ikinci oxunuşda müzakirəyə təqdim edən vitse-spiker Fəzail İbrahimli deputatın ötən iclasda qaldırdığı məsələyə münasibət bildirərkən deyib ki, yer üzündə cəhalətə qarşı qanunun qəbul olunduğu və ya orada cəhalətin kökünün kəsildiyi ölkə yoxdur. Daha sonra İbrahimli Cəlil Məmmədquluzadənin Ölülər pyesindən bir neçə stat səsləndirib. İbrahim qızı isə bugün İbrahimliyə cavabında bildirib ki, bütün sahələrdə belə hallar var. Biz bugün cəmiyyətdə gördüyümüz negativləri deməliyik. Heç kəs də sizə səlahiyyət verməyib ki, yetənə daş atasız, yetməyənə də güllə atasız. Mən parlamentə dünən gəlməmişəm. Mənə 5 dəfə etimad göstərilib. İnsanlar nə etsin? Mollanı dəvət edir. Fəzail müəllim, bu sizə yaraşmaz. Siz məni nümunə çəkməməlisiniz. Sonuncu dəfə sizə bildirirəm, deyə o vurğuluyor. Fəzail İbrahimli öz növbəsində qeyd edib ki, Məlahət İbrahim qızının heysiyyatına toxunan nəsə deyibsə üzr istəyir. Mən burada sizin suallarınızı gündəmə gətirdim. Burada cəhalətlə bağlı fikirlərimi bölüşdüm. Mən çox mat qaldım. Onu deyim ki, siz bu ideyanı Hacı Salmandan alırsınız, deyə Fəzail İbrahimli bildirir.